ümmilərimizin dəyərli irsini və onun həyat və fəaliyyətinin Naxçıvana aid olan hissəsini əhatə edən bir turizm marşrutu hazırlanıb. Marşrutun hazırlanmasında məqsəd Müldər Heydər Əliyevin zəngin irsini gənc nəslə çatdırmaq, gələcək nəslə çatdırmaq, onun Naxçıvanda oxuduğu, təhsil aldığı, bərpasına, qorunmasına xüsusi diqqət yetirdiyi obyektlər və onun irsinin yaşadığı məkanlar haqqında sizə geniş məlumat verməkdən ibarətdir. Mən inanıram ki, bu marşrut daimi olaraq istifadə ediləcək və Ümmildərin zəngin irsi gələcək nəsillərə çatdırılacaq. Cari ildə Azərbaycan Respublikası Prezidenti tərəfindən Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illəri əhatə edən dövlət proqramı qəbul olunub. 11 prioritetdən biri də turizm inkişafına aiddir. Ən vacib məsələlərdən biri Naxçıvanın turizm inkişaf planının hazırlanmasıdır ki, bu başlıca şərtdir. Bu istiqamətdə artıq Dövlət Turizm Agentliyi ilə birgə işlərə başlanılıb. Bu turizm inkişaf planı həm Orduvadan, həm bütün Naxçıvanın bundan sonraki turizm inkişaf istiqamətlərini və fəaliyyət ardıcılığını müəyyənləşdirəcək. Ulu Öndər Heydər Əliyevin izi ilə turizm marşrutunun təqdimatına bugün 60-dan çox turizmçi qoşulub, 60-dan çox media nümayəndəsi qoşulub. Bu, böyük bir hadisədir. Çünki yeni, işlək bir turizm marşrutu yaradırıq və turizm məhsulu yaradırıq. Əsas məqsədimiz ondan ibarətdir ki, bu turizm marşrutu həm yerli, həm xarici turistlər üçün maraqlı olsun.